Əksər izləyicilərimizin bizlərdən soruşduğu məsələlərdən birisi də məhz Nasır retainerlərə bağlıdır. Orijinal Nasır retainerdir və yaxud da Nasır retainer burnumuzu qanadacaq, hər hansı bir zərər verəcək, verməyəcək. Bunları necə bilərik və əsas məsələlərdən ən çox verilən suallardan birisi hardan almaqla bağlı idi. Bu gün sizlərə bu barədə qısa bir video rolik hazırlayaq dedik və indi sizlərə alacağınız məkanı təqdim etmək istəyirəm. Əksər əməliyyat olunan pasientlərin bildiyi kimi, Nasır retainer dedikdə ilk ağla gələn məhz Rinoface mağazasıdır. Hal-hazırda sizlərə həm mağazanın işi, həm də ümumi Nasır retainer alarkən nələrə diqqətli olmalısınız, nələrə diqqət etməlisiniz, bu barədə ətraflı məlumat verəcəyik. Xoş gördük. Deməli, birinci ən çox verilən suallardan birisi o idi ki, bəs Nasır retainer aldım, burnumun qanadının böyükdür və yaxud da içində qanaxmalara səbəb oldu, ağrıdır və s. Sertifikatlar məsələsi var. Hər hansı bir məhsul alarkən onların müəyyən bir sertifikatları olur. Məsələn, gigiyenik sertifikat, ISO sertifikatı, mənşə mənbə sertifikatı. Ona görə də bunları hər yerdən almağınız məsləhət deyil. İndi bunun səbəblərini sizə bir-bir Nasır retainerləri göstərərək onlar üzərindən izah edəcəm. Hal-hazırda vitrində 6, 7, 8, 9 və 10 nömrəli Nasır retainerləri görürsünüz. Birazdan xanım bizə onları təqdim edəcək. Birinci məsələ bu da olan bütün mallar, bütün sertifikatları var və rəsmi mallar, yəni orijinal mallardır. Ona görə də buradan alarkən hər hansı bir narahatlığınıza ehtiyac yoxdur. Və əsas məsələlərdən birisi fikir verirsinizsə bu Nasır retainerin özündə giriş hissəsi həddindən artıq çox böyük deyil, burun dəliklərini həddindən artıq çox böyütməməklə bərabər bir standartı var və bərk deyil. Bu bərk olub olmaması nəyə əz eləyir? Burun əməliyyatından sonra siz təsəvvür edin 3000 manata yaxın bir məsrəf çəkirsiniz, əməliyyat məsrəfi olur, böyük bir həyati risklərdən keçirsiniz, amma gəlirsiniz bu Nasır retainerin bir dənə standartlara cavab verməməsi sizin əməliyyat nəticənizi sual altına salır. İstər burun dəliklərinin standartlığı baxımından, istər yumşaqlığı baxımından bütün standartlara cavab verir. Bu da gələcəkdə burunla bağlı hər hansı bir problem yaşamağınızın qarşısını alır və əsas məsələlərdən birisi də burada Rinoface mağazasında sizin burun dəliklərinizə uyğun özləri təyin edə bilirlər hansı ölçü olduğunu və necə taxmalı olduğunuzu bu barədə ətraflı məlumat verirlər. Sizlər də öz növbənizdə müraciət edə bilərsiniz. Əlaqə nömrələrini, ünvanlarını yazacağam. Hər hansı bir əlavə sualınız olarsa, rəylərdə qeyd etməyi unutmayın. Keyfiyyət məsələsinə, yəni bir daha diqqətinizə çatdıraq ki, bütün sertifikatları var və bütün gigiyenik olaraq sağlamlıq baxımından hər hansı bir əks göstərişi yoxdur. Hər hansı bir əlavə sualınız olarsa, rəylərdə yazmağı unutmayın. Rinoplast Az komandası olaraq hər zaman xidmətinizdəyik.